Hörmətli media mənsubları, bugünkü mətbuat konferansımıza xoş gəlmişsiniz. Bugünkü mətbuat konferansımız bilavasitə Qubadly Azərbaycan Respublikasının Qubadly rayonunun işğalının 25-ci il dönümünə həsr olunmuşdur. Həmçinin xarici siyasətimizin günlərində duran digər məsələlərlə əlaqədar şərhlərimizi, qeydlərimizi nəzərinizə çatdıracağıq. Suallarınız olduğu təqdirdə isə məmnuniyyətlə onlara cavablandırmağa çalışacağıq. 31 avqust 1993-cü ildə Ermənistan Respublikasının Azərbaycan Respublikasına qarşı davam edən təcavüzünün tərkib hissəsi olaraq Azərbaycan Respublikasının keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin hüdudlarından kənarda yerləşən Qubadly rayonu Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilmişdir. Hələ ondan bir müddət əvvəl, yəni 23 avqust tarixində Azərbaycanın Füzuli və Cəbrayıl rayonları Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunmuşdur. Füzuli və Cəbrayıl rayonlarının işğalının ardınca Qubadly rayonunun işğal edilməsi açıq şəkildə Ermənistanın Azərbaycana qarşı təcavüzkar siyasət yürütdüyünün və ərazi güc yolu ilə ərazi əldə etmə siyasətinin bariz bir nümunəsi idi. Qubadly rayonunun işğalı zamanı 192 nəfər soydaşımız şəhid olmuş, 238 nəfər yaralanmış, 49 nəfər isə girov götürülərək müxtəlif növ işgəncələrə məruz qalmışdır. Eyni zamanda digər rayonlarda olduğu kimi Qubadly rayonunda da Ermənistan Silahlı Qüvvələri tərəfindən köklü bir sürətdə etnik təmizləmə siyasəti həyata keçirilmiş, fərdi və dövlət mülkiyyətinə ciddi ziyan dəymişdir. Belə ki, 7278 fərdi ev və mənzil, 64 inzibati bina, 148 sosial obyekt, 161 mədəniyyət obyekti, o cümlədən 3 muzey və 50-dən artıq tarixi abidə bu sırada qeyd olunmalıdır. Hal-hazırda Qubadly rayonunun təqribən 41 min nəfərlik sakini əsasən Sumgayit şəhəri olmaqla ölkəmizin müxtəlif bölgələrində məcburi köşkün halında yaşayırlar. İşğal zamanı isə Qubadly rayonunun sakinlərinə sayı 30 min nəfərdən artırılır. Digər işğal olunmuş ərazilərimizə olduğu kimi Ermənistan Silahlı Qüvvələri tərəfindən və Ermənistan Respublikası tərəfindən bilavasitə Qubadly rayonunda Azərbaycan xalqına məxsus maddi mədəni irsin talan edilməsi, vandalizmə məruz qoyulması, həmçinin onların xarakteri xüsusiyyətlərinin dəyişdirilməsi istiqamətində sistematik siyasət həyata keçirilir. Onların arasında son tunç və erkən dəmir dövrünə aid Qubadly şəhərinin qədim hissəsindəki yaşayış məskanı, Əli Qulu Uşağı kəndindəki iki qala və Muradxanlı kəndindəki qala, Başarat kəndindəki orta əsrlərə aid Qafqaz Alban məbədi, Qayalı kəndinə yaxın Yazı düzündəki 14-cü əsrə aid qəbirxanlıq və Cavanşir türbəsi, Dəmirçilər kəndində 13-14-cü əsrlərə aid iki türbə, Qubadly rayonu ərazisində həmçinin onun kəndlərində yerləşən çoxsaylı məscidlər və dini abidələr talan edilmiş, dağıdılmış və hətta məscidlərimiz bir çox hallarda təhqir edilmiş. Həmçinin Qubadly Tarix Müzeyində saxlanılan 3000-dən artıq eksponat talan edilmişdir. Ermənistan Respublikası Cenevrə konvensiyaları əsasında üzərinə götürdüyü öhdəliklərini və ümumilikdə beynəlxalq humanitar hüququn öhdəliklərini qəbul şəkildə pozaraq Azərbaycanın işğal olunmuş ərazilərində, o cümlədən də Qubadly rayonundakı tarixi, coğrafi adların dəyişdirilməsi istiqamətində fəaliyyət həyata keçirilib, həmçinin həmin ərazilərdə erməni əsilli şəxslərin məskunlaşdırılması siyasətini həyata keçirərək məqsədyönlü şəkildə demoqrafik tərkibin dəyişdirilməsinə çalışır. Bu xüsusda Amerika Birləşmiş Ştatlarında mənzimlənən Tüfəngkan Fondu tərəfindən Suriyada olan qaçqınlar üçün Qubadly rayonunda məskunlaşma məntəqələrinin yaradılması faktı qeyd edilməlidir. Cenevrə konvensiyalarına əsasən işğal olunmuş ərazilərin demoqrafik tərkibinin dəyişdirilməsi istiqamətində görülən işlər qadağandırılır. BMT Təhlükəsizlik Şurası tərəfindən Qubadlının işğalından sonra qəbul edilmiş 874 və 884 sayılı qətnamələrdə Azərbaycan Respublikasının ərazilərinin işğalı kəskin şəkildə pislənilmiş və Azərbaycanın cənub sərhədləri boyunca humanitar fəlakətin yaranması və çoxlu sayda mülki insanın digərgin düşməsinə münasibətdə ciddi narahatlıq ifadə olunmuşdur. Onu qeyd etməliyik ki, BMT Təhlükəsizlik Şurasının qətnamələrində məxsusilə Azərbaycan Respublikasının məsbu rayonların, yəni Füzuli, Cəbrayıl və onun ardınca Qubadlı, sonra isə Zəngilan rayonlarının işğalı nəticəsində Azərbaycanın humanitar fəlakətlə üzləşməsi faktı öz təsbirini tapmışdır. 874 və 884 sayılı qətnamələrdə 822 və 853-cü BMT Təhlükəsizlik Şurasının 822 və 853-cü sayılı qətnamələrinin icrası məqsədi ilə hazırlanmış təxirəsalınmaz tədbirlər haqqında vaxt cədvəlinə istinad edilir və o vaxt cədvəli əsasında Ermənistan qoşunlarının Azərbaycan işğal olunmuş ərazilərindən çıxarılması tələb olunur. Qeyd etmək lazımdır ki,
853 sayılı qətnamənin mandatı əsasında həmin dövrdə Ermənistan silahlı qüvvələrinin Azərbaycan işğal olunmuş ərazilərindən çıxarılmasına dair vaxt cədvəli hazırlanmışdı və mərhələli bir şəkildə Ermənistan qoşunlarının Azərbaycan işğal olunmuş ərazilərindən çıxarılmasını müsənəd ehtiva edirdi. Təəssüflər olsun ki, BMT Təhlükəsizlik Şurasının qətnamələri əsnasında təsbit edilmiş bu proqram və Ermənistan qoşunlarının Azərbaycanın işğal olunmuş ərazilərindən çıxarılması tələbi hələ də yerinə yetirilmişdir. Bir faktı qeyd etməliyik ki, BMT Təhlükəsizlik Şurasının 874 və 884 sayılı qətnamələrində dərhal birtərəfli şəkildə işğalçı qoşunların Azərbaycan işğal olunmuş ərazilərindən çıxarılması ilə əlaqədar məqam da bu təsbitini tapmışdır. Ermənistan Respublikası nəhayət başa düşməlidir ki, Azərbaycan Respublikasının ərazilərinin hərbi işğalı heç zaman Ermənistanın gözlədiyi siyasi nəticələri verə bilməz. Azərbaycan dövləti və xalqı heç zaman işğal faktı ilə barışmayacaq. Və Ermənistan qoşunlarının BMT Təhlükəsizlik Şurasının qətnamələrində də təsbit olduğu kimi Azərbaycanın işğal olunmuş ərazilərindən çıxarılması və işğala əsaslanan statusunun dəyişdirilməsi əsnasında münaqişənin siyasi həlli imkanları mümkündür. Və bundan sonra regionda əməkdaşlıq üçün yeni imkanlar və fürsətlər yarana və nəticə itibarilə ədalətli və davamlı sülh təmin oluna bilər. Azərbaycan Respublikası münaqişənin həlli istiqamətində, tezliklə həlli istiqamətində səylərin artırılmasını dəstəkləyir, amma Azərbaycan Respublikası bununla bərabər BMT nizamnaməsində təsbit olunduğu kimi beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində ərazi bütövlüyü və suverenliyinin təmin olunması və vətəndaşlarının pozulmuş hüquqlarının bərpası haqqını özündə saxlayır.